tələbələr o universitetlərə gedəcələr ki, harada ki, onlar bu azadlığı görəcələr və bu fərqliliyi görə biləcələr. Keyfiyyət o da vacibdir, amma yenidir, keyfiyyət sonra gəlir. Bugün biz deyəndə tələbə, biz fikirləşməliyik ki, birinci soruq nəinki tələbə, insan olaraq hansı yaşda olan insandan söhbət gəlir. Tələbə ola bilər ki, 40 yaşda da olsun, tələbə ola bilər ki, 30 yaşda olsun, tələbə ola bilər ki, 15, 18, 20 yaşda tələbə olsun. Birinci soruq biz başa düşməliyik ki, bunların yaş həddləri nədir? İkincisi olaraq, nə hansı şəhər tikmək istəyirsinizsə, nə eləmək istəyirsinizsə, həmişə insanlar bir şey istəyəcələr. Bu da azadlıqdır. Azadlıq nə mənada azadlıq? Fikir azadlığı, hərəkət azadlığı, davranış azadlığı, geyim azadlığı. Bu tələbələr üçün ən birinci və mühüm məsələ olmalıdır ki, mən özümü orada tapa biləcəm yoxsa yox, mənim azadlığım olacaq yoxsa yox. Yəni ki, mən sizə bugün deyə bilərəm ki, bəli, kinoteatr tikmək lazımdır. Məsələn, bugün desəm ki, gəl, hansı bir o şəhərdə kinoteatr olmalıdır. Amma bugün açıq-aşkar desək, 15-20 yaşda uşaqlar heç kinoteatra getmirlər. Onlar Netflix-də oturublar, onların kinoları internetdən gəlir, heç kinoteatra getməyə ehtiyacı qalmır. Kinoteatra kim gedir? 25-30-35 yaşda insanlar. Bəli, onlar üçün bəlkə də lazımdır. Amma 15-20 yaşda uşaqlar üçün artıq pandemiyadan sonra kinoteatrlara gediş tamamilə aşağı düşdü. Bu təzə 15-20 yaşda, 22 yaşda uşaqlar üçün nə lazımdır? Onlara bəlkə də lazımdır sürətli internet. Onlara lazımdır Netflix, PBS və s. stream online məsələn, platformalar. Onlara bu lazım. Onlara Instagram lazımdır, TikTok lazımdır və s. Onlara bəlkə də kinoteatr lazımdır. Amma mən fikirləşəndə, mənim bugün 45 yaşım var, məndən soruşanda ki, siz nə istəyərdiniz? Mən deyim ki, yaxşı, mənə kino vacibdir, kinoteatr vacibdir. Amma gənc üçün kinoteatr vacibdir. Demək, biz o gənclərdən birinci soruşmalıyıq ki, sizə bu şəhərdə nə vacibdir? Ola bilsin ki, mənə məsələn, mənim üçün kofe shop vacib deyil. Mənə çayçı yaxşı olar və s. 35-40 yaşdır ki, cəmaatlə ünsiyyətdə olsun. Adamlar var ki, kimin üçün kofe shop yaxşı olar, kofe içmək yeri yaxşı olar, ya da hansısa bir mühit onun üçün yaxşı olar. Eyni zamanda da biz şəhərləri tikəndə biz həmişə fikir verirsinizsə, bizim üçün şəhərlər kişilər üçün tikilir. Kişilər üçün nə mənada? Biraz brutal şəkildə, biraz arxitektur cəhətdən və s. Necə deyim ki, brutal? Yəni ki, birincisi, arxitektor çoxsa kişilər tikirlər və kişilər buna baxanda şəhərlərə kişi gözü ilə. Bunlar fərqli olurlar. Halbuki bugün bizdə 50% əhali, bəlkə də ondan da çox, qadınlardır. Bizim bütün şəhərlərimiz tikiliblər bugünsə. Bunlar qadınlar üçün tikilməyiblər. Qadınlar üçün nə vacibdir? Birincisi, təhlükəsizlik. Məsələn, axşam mən gecə saat 11-də, 12-də, 1-də mən haradansa qaydanda şəhər mənim üçün təhlükəsiz olmalıdır. Bugün mən hər yerdə mənə işıq varmı ki, mən təhlükəsiz olsun? Bu bir. Yolla gəzəndə mənə rahat olmalıdır. İstəyir diktaban giyirəm mən, istəyirəm sapagi giyirəm, istəyirəm nə edirəmsə, şəhər mənim üçün rahat olmalıdır. Kişilər üçün bəlkə də rahatdır. Amma qadınlar üçün bu şəhər rahat deyil. Ona görə biz tələbələri fikirləşəndə bir nəyin kimi fikirləşməliyik ki, hansı yaşlı tələbədir? Eyni zamanda biz fikirləşirik ki, bu qadındır yoxsa yox, bu əlildir yoxsa yox, bu oğlandır yoxsa yox, bunun neçə yaşı var, bunun istəyi nədən ibarətdir? Kimsə istəyəcək velosipedlə sürməyi. Mən deyə bilərəm ki, yox, velosiped zolaqları olsun. Kimsə deyək ki, mənə velosiped lazımdır, mənə gəzmək lazımdır. Üçüncüsü deyəcək ki, mənə parklar lazımdır. Dördüncüsü deyəcək ki, mənə skuter lazımdır. Beşinci deyəcək ki, mənə maşın yolu lazımdır. Amerikada oxuyanda, məsələn, bir o 7-8 il orada oxuyanda və görürdüm ki, məsələn, tələbələrin əsas istədiyi ondan ibarətdir ki, mühit yaxşı olsun. Universitetin keyfiyyətinə, demirəm, fikir vermirlər. Bəli, fikir verirlər. Üzrək, Harvard-dır, MIT-dir, cürbəcə universitetlərdir. Amma artıq birinci beşliyi deyilsə universitetlərin, artıq 10-cudur, 20-cidir, orada artıq fərq eləmir. Hansı universitetə gedirsiniz? Orada nə fərq eləyir ki, mən getdiyim yerdə mühit necə olacaq? Və bir şey başa düşməyiz ki, universitetə insan gedəndə istəyir liberal yerə getsin. Yəni, azad, liberal, fərqlilik olan yerdə və mənim azadlığım olan yerdə mən gedmək istəyirəm. Yəni, müxtəliflik.
O adamlar ona görə onlar axtarırlar ki, belə yer olsun, birincisi olaraq azad mühit olsun. İkincisi, nə qədər çox müxtəliflik olsa universitetdə, belə mənə yaxşıdır, müxtəliflikdir ki, hər yerdə mən adam görür. Məsələn, mən istəyərdim ki, gənclər çoxlu istəyir ki, universitetə gedəndə ki, cürbəcür dünyanın hər bir tərəfindən adam olsun, yalnız amerikanlar olmasınlar. Fərqli irqlər də olsun, fərqli millətlər olsun, fərqli insanlar olsun. Mən fərqliliyi görməliyəm. Eyni adamları görsəm, mənim üçün yaxşıdır. Çünki bugün universitetlər, istəyir regionda ya da ki, harada ki, sizə birincisi olaraq ora kimi gətirmək lazımdır ki, o insanlar ki, hansı ki, fərqliliyi gətirirlər. Ona görə ən mühüm moment ondan ibarətdir ki, tələbələr o universitetlərə gedəcələr ki, harada ki, onlar bu azadlığı görəcələr və bu fərqliliyi görə biləcələr. Keyfiyyət o da vacibdir, amma gəlindim, keyfiyyət sonra gəlir. Onsuz da bugün təhsil belədir ki, açıq-aşkar desək, məsələn, mən təhsili kompüterdən də öyrənə bilərəm. Mən universitet, bizə universitet artıqlar. Gənclər üçün universitet lazım deyil. İstəsə Coursera-dan, Udemy-dən, hər yerdən götürüb bu platformalardan öyrənib, 4 il oxumaq ehtiyacı yoxdur. 4 il ya 5 il, bakalavr bugün. İstəyir Azərbaycan şəraitində oxumaq yoxdur, onu 1 ilə öyrənmək olar. Amma mən nə üçün 4-5 il ərzində universitetə gedirəm? Ona görə ki, mən o mühiti götürüm və mən bunu formalaşım. Universitet bizim üçün lazımdır, təhsil üçün yox. Bizə universitet formalaşmaq üçün lazımdır. Biz universitet təhsil ocağı kimi baxırıq, amma biz artıq buna fərqli baxmalıyıq. Bu təhsil ocağı deyil. Bu formalaşmaq üçün mühitdir. Hara ki sən evdən çıxırsan, ailəvin qanadının altından çıxırsan, azadlığa çıxırsan və bu 5 il ərzində, 4 il ərzində başlayırsan formalaşmağa. Biz planlaşdıranda istəyir şəhəri, istəyir hansı bir kampusu, istəyir hansı bir universitet, ya da ki, hansı bir yeri. Birincisi olaraq bunu fikirləşəndə biz insanların fikrini nəzərə almalıyıq. Bugün mən universitet tikmək istəyirəm, mən bunu arxitektur komitəsindən, ya da ki, arxitektorlarla, cürbəcür məmurlarla, mühəndislərlə, onlarla danışmalı deyilir. Birinci mən kimlə danışmalıyam? O insanlar ki, kim ki burada oxuyacaqlar. 1000 nəfər, 2000 nəfər sorğular keçirməliyəm. Sorğular keçirdəndə mən bunları soruşmalıyam ki, siz nə görmək istəyirdiniz kampusda? Kim ki deyir ki, mən istəyərdim məsələn, yəni kino yeri görəm. Mən istəyərdim ki, parklar çox olsun. Mən istəyərdim ki, olsun kitabxana olsun. Kimsə deyərdi ki, məsələn, bizə məsələn yeməkxana vacib deyil. Olsun bir-iki dənə yeməkxana. Böyük bir dənə yeməkxana tikmək lazım deyil. Hansı yeməkləri istəyirsiniz orada olsun sizə? İstəyirsiniz McDonald's olsun orada yoxsa yox? Bəlkə doğrudan da istəyirdilər, yoxsa bilmirəm, onu artıq bilmirəm. Onu mənə kim deyəcək? Ona mənə tələbə deməlidir. Ona görə ki, tələbə mənim üçün. Ruslar demiş ki, zakaz eləyir ki, mən bəvəm bu kampusu və bu şəhəri tikədə mən sizin üçün tikirim, özüm üçün tikirim. Bugün Azərbaycanda biz geçsəniz çoxlu parklara, köhnə parklara. Görürsünüz ki, klasik nədir? Oturacaqdır, mərmərdir, bir-iki dənə uşaq yerləridir və tamam. Və görürsən ki, məsələn, çoxsu olaraq gənclər ora gəlməyiblər. Nəyə görə? Ona görə ki, bu park çoxsu olaraq üçün qocalar üçün tikilibdir. Qocalar üçün deyilir ki, o adama kim ki 60-dan çox, 70-dən çox, ya da ki, o analarla ki, kim ki uşaqlarla gəlir. Gənclər üçün bu park tikilməyiblər. O nəyə görə? Ona görə ki, bunu tikən birincisi olaraq yaşda biraz yüksəkdir və bunu yalnız görüblər. Amma mənim üçün bugün gənclər üçün park tamamilə fərqli olmalıdır. Mənim üçün orada, məsələn, oturacaq lazım bəlkə də deyil. Mənim üçün otluq olsun, mən uzanım otluqda, piknik eləyəməsim üçün. Mənə orada fərqli bir şey lazımdır. Mənə orada musiqi lazımdır. Mənə orada oynamaq lazımdır. Bizdə isə klasik parkın əhəmiyyəti nədir ki, çayxana olmalıdır, yeməkxana olmalıdır, oturacaq olmalıdır. Mənim dincəlməyim yalnız çayxanada və də ki, yeməkxanada keçməlidir. Halbuki bugün gənc üçün nə çayxana, nə yeməkxana vacib. Onun üçün azad. Nə ki azadlıq? Sadəcə ona vacibdir ki, mən gedim özümü tapım o yerdə. Məsələn, Dədə Qorqud parkı çox gözəl bir parkdır. Görürsünüz, gənclər gəlirlər orada. Heç bir deyir ki, nə çayxana var, nə yeməkxana var, nə bir şey var. Halbuki yaxşı olar ki, tamamilə heç nə olsun. Belə ona görə nə görə gənclər üçün tikilib. Gənclər bunu qəbul edirlər. İstər istəməz. Yəni ona görə də mənim fikrimcə burada birincisi olaraq biz başa düşməliyik ki, gənc nə istəyir və yenə dedim ki, gənclər dəyişirlər. Hər 10 ildən bir, hələ 15 ildən, 20 ildən bir fərqli gənclər olacaq. Bugün mən dərs dediyim insan 2015-ci ildəki insanın tamamilə fərqlidir. Tamamilə. Buna mən fərqli dərs deyirdim, buna mən fərqli dərs deyirəm, buna mən fərqli dərs deyirəm. İnsanlar da belədir. Şəhəri bu müxtəlif tələbələri, ya beynəlxalq tələbələr gəlmək üçün doğrudan da tolerantlıq siyasət olmalıdır. Tolerantlıq siyasəti hər şeydə olmalıdır. Yəni,
biz bilirsiniz necə şəhəri belə planlaşdırılmaqla tikə bilərsiniz, problem görmürəm. Yəni çox gözəl də şəhər tikə bilərsiniz. Məsələn bu gün biz getsək Aşxabada, Türkmənistan, çox gözəl şəhər. Bəlkə də ondan gözəl şəhər görməmişəm həyatımda. Amma insan yoxdur orada. İnsan yaşamır, insan elmli deyil. Dubaya gedirsiniz, Abu Dhabiyə gedirsiniz, Qatara gedirsiniz, Doha'ya gedirsiniz, çox gözəl şəhərlərdir, gözəllikcə. Amma insan orada yaşamaq istəmir. Nəyə görə? Qəşəng şəhərdir, pul da qazana bilərsiniz, müxtəlifliyi yoxdur. Diskriminasiya yüksəkdir. Amma siz bu gün getsəniz, məsələn, hansı bir Amerika şəhərinə, San Fransiska getsəniz. San Fransiska getsəniz ki, Seattle getsəniz, xoşunuza gəlməyəcək şəhər. Yəni ki, Dubaydır, Aşxabaddır, bəlkə Seattle-dan qəşəngdir. Amma hamı Seattle-da yaşamaq istəyir. Hamı San Fransiska-da yaşamaq istəyir. Hamı belə şəhərlərdə nə üçün yaşamaq istəyir? Ona görə ki, orada azadlıq var. Orada müxtəliflik var. Orada mənə baxmırlar ki, mən qarayam, ağam, afrikanlıyam, azərbaycanlıyam, müsəlmanam, xristiyanam. Mənə onun fikir vermirlər. Hamı yalnız fikir verir ki, mən insanam yoxsa yox. Və ona görə də biz şəhərləri tikəndə, burada tolerantlıq deyəndə mən birincisi olaraq fikir verməliyəm ki, mənim üçün hər insan burada özünü komfortlu hiss edir, yoxsa yox. Bugün isə bizdə, məsələn, çoxsu bir şəhərlərdə, yəni ki, bizim ən böyük problem odur ki, bu tolerantlıq yoxdur. Bu müxtəlifliyi qəbul eləməyi yoxdur. İnsanlar kəndlərdən şəhərlərə nə üçün qaçırlar? Ona görə ki, şəhərlər azadlıq təklif edirlər. Kəndlərdə azadlıq yoxdur. Kəndlərdə hamı bir-birini tanıyır. Kəndlərdə hamı bilir ki, kim necə özünü aparır. Və o insanlar ki, kim ki, kəndlərdən şəhərlərə gedirlər, onlar qaçırlar o cəmiyyətdən. Onlar sadəcə o cəmiyyəti qəbul eləməyib qaçmaq istəyirlər. Ona görə şəhər axın var. Şəhər sizə birincisi olaraq anonimliyi təklif edir. Anonimlik deyəndə ki, mən nə istəyirəm eləyirəm. Bu mənim azadlığımdır. Kənddə mən nə istəyirəm eləyə bilmərəm. Hamı məni görür, hamı qohuma qrabədir. Amma burada mən azadlığa çıxmışam. Yaxşı mənada, yəni ki, burada mən pisliyi söhbət görmürəm. Sırf olaraq mən azadlığa çıxıram. Və ona görə də şəhərdə azadlıq olmasa, bu şəhər olmayacaq. Bu elə bir ki, böyük kənd olacaq. Bye.